O bayağıdan dediyimiz kız kaçırma meselesi var idi. Oyla bağlı bir reportajımız var. Görək insanlar bu adet mi deyim, bu hareket barəsində ne düşünürler? Bunun hüquqi tərəflərindən danışacağız. Baxırıq. Atasının halallığı olmaz, anasının halallığı olmaz. Qatıya qaçırtmaq olmaz. Çox vaxtı evdən cazib vermirlər deyə qoşulub qaçanlar var. Məcbur yox təbii ki, könlü qaçma təbii ki normal qəbul edirəm. Hər iki tərəfin istəyi varsa normal qəbul edirəm. Ya maddi cəhətdən yetərsizliyi olur və yaxud da ki, qarşı tərəfin ailəsinə, yəni xanımın ailəsinin və bəyin ailəsinin razı olmaması səbəblər olur. Qabrizlər edirlər, hardasa qəbullanmamazlıqlar edirlər, bəzən övlad doğulurundan sonra qəbul edirlər və bəzən əksinə də ola bilir. 2019 olsa da qız qaçırma ənənələri bugün də var. Amma keçmişlə bir qədər fərq var ki, könülsüz qaçırılan qız bu da mənim qismətimdir deyib taleyi ilə barışmır. Əksinə mübarizə aparır. Qızı qaçırdan oğlan başa düşməlidir ki, indiki cəmiyyətdə belə qızdan xoşbəxt olmaq mümkün deyil. Çünki indiki qız dediyim kimi 100 il bundan qabaq, 50 il bundan qabaqçı qız deyil və o gedəndən sonra da o ailədə gərginlik olacaq, o ailədən ailə olmayacaq. Həm cütlüklər çox böyük travma alır. Həm daha sonra əgər orada incikliklər varsa, orada doğulan övladın çox ciddi travmaları olur. Bu şəkildə ailənin qurulması biraz natamamlıq yaradır ailənin strukturunda. Niyə görə? Çünki ailə nədir? Böyüklərin məsləhəti olmalıdır orada, xeyir duaları olmalıdır orada. Qız qaçırmanın qanuni tərəflərinə gəlincə, ailə qurmaq məqsədi ilə olsa da, əgər bu hal qızın iradəsinə zidd olaraq baş tutarsa, bu cinayət tərkibi yaradır və Cinayət Məcəlləsinin 144-cü maddəsində adam oğurluğu halı kimi dəyərləndirilir. Ağır cinayət hesab olunur, yəni ağır cinayətlər kateqoriyasına aiddir adam oğurluğu. Digər tərəfin iradəsinə zidd həyata keçiriləcəksə, sözsüz ki, burada məsuliyyət var. Yox, könüllülük xarakterində qaçırılan qız desə ki, mən özüm könüllü olaraq qoşulub qaçmışam, sözü burada cinayət məsuliyyətini istisna edir. Sosioloqlar isə hesab edirlər ki, bu cür qurulan ailələrdəki problem təkcə məcburi evliliklə bitmir. Növbəti illərdə daha böyük problemlərin ortaya çıxmasına zəmin yaradır. Oğlunu ayrı qızdan evlənmək, öz qızını ayrı adama vermək, yenə də hər iki gənci bədbəx eləməkdir. Cəmiyyət o qədər mürəkkəbdir ki, həmin oğulların o zorla qurduqları ailə də alınmayacaq və bu ikisi bir-birini də axtaracaqlar çox böyük bir ehtimalla. Yenə də bir ailə daxilində ayrı bir problemlər çıxacaq ortaya. Psixoloqlar isə hesab edirlər ki, tərəflər həddindən artıq çox qərarlıdırlarsa, heç nəyinə mani olmaq mümkün olmayacaqsa, o halda məncə razılaşmaqda fayda var. Əgər övladınızın xoşbəxtliyini istəyirsinizsə, onların seçiminə hörmət eləməlisiniz. Yoxsa əks halda deməli olacaqsınız ki, Əli şahsi! Vızı vızı qaçırdılar, evinizi uçurdular. Əli şahsi! Vızı vızı